Özbek mantısı xəmiri hazırlanıb, içi hazırlanıb. İndi xəmirini biz kündələyəcəyik. Özbek mantısından gürcü xəngəlinin heç bir arasında fərqi yoxdur. Nə cür xəmir yuğurulub, o cür də kündələnir və yayılır. Bunu da eləmək üçün stolun üstünə bunu səpirik. Qabın içine un tökürük ve kündeliyirik. Biz xəmri kündelədik. Xəmri bir 5 dəqiqə əmələ gələnə kimi biz mantı qabını götürürük. Mantı qabı da 2 hissədən ibarətdir. Biri alt qazandı, biri üst qazandı. Üst qazanda belə hissələrdən ibarətdir. Yəni ki, bunun özəlliyi bu qablardadır. Mantı qazanın özəlliyi bu qablardadır. Yəni bu mantı qabının 2 hissədən olduğuna görə altı açıq, bu qabın isə altı bağlıdır. Buna indi biz su tökücük və bu qabları üstə yerinə qoyacaq. Ancaq biz bunun üstünə xəmir qoyduqda, bunların üstünə xəmir qoyduqda bu qabları yağlayacaq. Alt qazana, üst qazana yox və ona krantdan su tökürük. Su nə qədər qazanda çox olsa, yəni o qədər yaxşıdır ki, su qaynadıqca altdan verilən buxar yaxşı olur. Biz suyu tökdük, biraz yarımçıq, çox nə dolu yox, nə az yox. Və onu qazın üstünə qoyub, qazı yandırır. Biz həmin açdığımız xəmirlərin içinə qoyuruq ət. Bunu belə uclarını bir-birinə bağlayırıq. Bu formada uclarını bağladıq. Bağladıqdan sonra bu böyürlərini bu formada bağlayırıq. Sonra bu böyürlərini belə bükürük. Buradan biraz açıq yerlər qalır. Ona görə ki, o bu orada olur və orada daha yaxşı pişir. Bu qabların hamısını götürürük bir-bir, başlayırıq yağlamağa. Kərə yağından yağlama. Nəyə görə yağlayırıq? Ona görə yağlayırıq ki, xəmir yapışmasın. Və həmin hazırladığımız mantıları bu qabların içinə düzürük. Çox-çox sıx düzmək lazımdır ki, xəmir bir-birinə yapışmasın. Hər bir hissəni bu formada yağlayıb, mantıları düzürük. Su qaynamağa başlayır, hazırladığımız və düzdüyümüz qabı qoyuruq həmin qabın içinə. Bir-bir bütün 4 hissədən ibarətdir, 4-ünü də biz üst-üstə yığırıq. Qaynadıqda bu qab haradasa yarım saat, 25 dəqiqəyə bişməlidir və hazır olmalıdır. Ancaq bu şərtdən ki, qaz yaxşı olsun ki, yaxşı qaynasın, buxar yaxşı versin.
qaz zəif olduqda, buxar yaxşı olmadıqda həmin mantılarımız biraz xəmri xəmir kimi alınır.